Salam, xoş gördük. Artıq bilirsiniz ki, Skyworth televizorları Azərbaycan elektronika bazarında öz sözünü deməkdədir. Buna səbəb onların yüksək keyfiyyəti, elegant dizaynı və ən əsası sərfəli qiymətə olmasıdır. Bugün sizə təqdim edəcək model Skyworth 49Y200A modelidir. Gümüşü nazik korpus, 125 cm diaqonal ekran mənzilinizə həm gözəllik katacaq, həm də komfortla film izləməyə təmin edəcəkdir. Gördüyünüz kimi, keyfiyyətli görüntüyə söz ola bilməz. Flash kartda film yazın və televizorda izləyin. Həmçinin HDMI vasitəsilə televizoru birbaşa kompüterinizə qoşa bilərsiniz. Televizor interfeysinə USB, HDMI, S-kart, TV tuner və digər lazımlı giriş-çıxışlar daxildir. Gördüyünüz kimi, bu yüksək parametrli televizor sizlərə ən sərfəli qiymətə təklif olunur. Bir rəsmi servis əmanəti isə sizi təhlükədən tam olaraq qoruyur. Galaxy sizləri hər zaman düşünür. Sifariş etməyə tələsin.